Allah sevdiyinə görə bizim özümüzə vurduğumuz zərərləri özünə aid eləyir. Deyir, mənə üsyan elədin. Olmaz, fəryad eləyir. Cəhənnəmdən danışır, cəzadan danışır. Hər cür ki, bizi çəkindirsin. Hər cür vasitə ilə bizi çəkindirsin. Adam bunları anlatsa, bir nə qədər Allahı çox istəyər. Biz elə bir ki, Allah güc göstər. Eləmə, Allah özünü xərcləyir, məcazi desək, dırnaq arası desək, özünü xərcləyir əmr eləməklə sənin üçün. Yoxsa deyər, nəyimə lazımdır? Yaratmışam, qaydalar, qanunlar məndən deməkdir. Şöyle qırmızı ışıqda keçsənə polis yalvar ki, qurban olum, getmə. Mülküsü düzsün, cərməvi yazacaq. Deyək, məndən üzr istə, düzəldim. Mən səndən niyə üzr istəyirəm ki? Sənə eləmişəm, qırmızıdan keçmişəm, özümə eləmişəm. Allah götür, hər şey özünə aid eləyir. Özünü ortaya qatır ki, işi həll eləsin. Başa düşdünüz? Özünü ortaya qatır ki, işi həll eləsin. Və bunu başa düşən insan, əleyhissalam görün Allahı necə tərifləyir. Məclis nurani olsun deyə bu sözlərlə məclisimizi tamamlamaq istəyirəm. Əvvəla Kumeyl duasından deyim. Bax, fikir verin, günahı necə təsnif bölür. Deyir ki, Allahümməğfir liyə-zunubəlləti təhtikul isam. Təhtikul isam. İlah, o günahlarımı bağışla ki, ismət pərdələrini yırtır. Yəni, bəzi günahlar var ki, abur həyama aparır. Özümü elədim də, düzdür. Hamısı özümə aiddir. Allahümməğfir liyə-zunubəlləti tunzulun niqam. İlah, o günahlarımı bağışla ki, səbəb olur ki, aləm məndən intiqam alır. Üç necədir? Dünya belə nizamlıdır ki, biz günah eləyirik, hə? Varlıq aləmə əsəbləşir bizim əlimizdən. Vallahi, hə? Vallahi. Şuurludur bu aləm. Şuurludur. Hücum eləyir bizə zərbə vurmağa. Bizim öz hüceyrələrimiz, xəstəliklər, hücum eləyir ki, bizə zərbə vurmaq ki, sən niyə bizə bunu elədin? Allah gəlir qabağını alır onların. Səni bu varlıq aləmindən qoruyur. Allahın işi budur.